Ermənilərin Xocalıya hücumu zamanı itkin düşənlərdən biri də Süreyya Vəliyevadır. Vəhşi düşmənin uşaq, qadın, qoca demədən öldürdüyü həmin gecədən bəri ondan xəbər yoxdur. 30 ilə yaxında ailəsinin bütün cəhətlərinə baxmayaraq Süreyyanın taliyi barədə məlumat almaq mümkün olmayıb. Fikrət Vəliyev erməni vandalizminin canlı şahidi, onun ağrısını yaşayanlardandır. Qardaşı Füzuli Vəliyev 1992-ci il fevralın 17-sində Qaradağlı kəndində ermənilər tərəfindən əsir götürülüb və həmin gündən bəri ondan xəbəri yoxdur. Amma ailənin başına gətirilənlər bununla bitmir. Ən dəhşətlisi Xocalıda yaşanır. Fevralın 25-dən 26-sına keçən gecədəki həmin müsibətdə bacısı Süreyya Vəliyeva da itkin düşür. İki gecə meşədə qalandan sonra biz bilmirdik hara gedək. Bizdə əksər adamlar donub ölürdü yanlarında, atasının, anasının yanında. Uşaq donurdu, böyük adam donurdu, qadın donurdu. Bacım da 92-ci il 26 fevralda, yəni bir gecə Xocaldan çıxan gecəsi yanımızda olub. Səhərisi onlar qaynigilinlə, elçi, qayninəsi gilinən, yəni onlar qalıb, biz irəlləmişik də, onun oğlum mən götürüb, irəlləmişik. Xocalı faciəsi tək azərbaycanlılara yox, insanlığa qarşı törədilmiş cinayət idi. Bu cinayətin qurbanlarından sadəcə biri olmuş Süreyyanın taleyinin naməlum olması 30 ildir qardaş qəlbini göynədir. Hansı istiqamətdə deyirlər, girov gəlib, biz oraya görmüşük. Deyirlər, falan yerə girov gəlib, getmişik onu da ancaq, getmişik danışdırmışlar, şəkil aparmışam. Heç bir məlumat verilmiş, nə ölüsü, nə dirisi, yəni onlardan heç bir məlumat olmayıb. Amma qisas vaxtı da gəlib çatdı. Azərbaycan ordusu qanı tökülən, işgəncə görən, əsir və itkin düşən bütün soydaşlarımızın intiqamını aldı. Biz ermənini yaxşı tanıyırıq. Qoltuğunda dəhrə gəzdirən, balta gəzdirən erməni olub qorxusundan. Prezident İlham Əliyevə o qədər təşəkkür edirəm, gecə gündüz alqış edirəm ki, 44 günlük müharibədə bizim başı buzuqcu elədi. Bizim qısasımızı qiyamətə qoymadı. Allah şəhidlərin hamısına rəhmət eləsin. Digər Qarabağlılar kimi Vəliyevlər ailəsi də doğma torpaqlarına, öz el-obalarına qayıtmaq üçün hazırlaşırlar. Əzizlərinin xatirələri ilə yenidən yaşayıb, yaratmaq üçün qayıdacaqları günü səbirsizliklə gözləyirlər. Heydər Məmmədov, Əjdər İbrahimov, ATV Xəbər.